Bugün dünya şöhrətli Azərbaycanlı alim, qeyri-səlis çoxluqlar nəzəriyyəsinin və qeyri-səlis məntiqin banisi Kaliforniya Üniversitetinin professoru olan Lütfizadənin vəfatından 5 il keçir. Qazetas xəbər verir ki, Lütfəli Rəhimoğlu Ələsgərzadə 1921-ci il fevralın 4-də Bakıda, Bakının Novxanı kəndində anadan olub. O, elm aləmində ən çox qeyri-səlis riyaziyyatın, qeyri-səlis əlaqəli məfhumların ibarət olmasını irəli sürməsi ilə tanınıb. Onun atası Rəhim Ələsgərzadə etnik Azərbaycanlıdır və Ərdəbildə doğulub. Anası Fanya Korenman etnik Rus Yahudidir. Odessa'da doğulub və İran vətəndaşı olub. Lütfi ilk təhsili Bakıdakı 16 saylı məktəbdə alıb. 3-cü sinifdəki təhsilini Bakıda alıb, sonradansa o ailə ilə birlikdə Tehrana köçüb. 1942-ci ildə Tehran Universitetindən məzun olub və 1 il sonra Amerika Birləşmiş Ştatlarına gedib. 1944-cü ildə MIT-yə daxil olub və adını Lütfi Əsgərzadə kimi dəyişib. 1946-cı ildə isə o Columbia Universitetinə doktorluq dərəcəsi üzrə tələbə kimi daxil olub. Bu vaxt onun ailəsi artıq New York şəhərində yerləşmişdi. 1949-cu ildə həmin universitetdən elektrik mühəndisliyi üzrə doktorluq dərəcəsi alıb və bir il sonra professor yardımcısı kimi çalışır. Zadə Columbia Universitetində 10 il dərs deyib. 1957-ci ildə professor kimi fəaliyyətə başlayıb, 1959-cu ildən ömrünün sonuna dək Kaliforniya Berkeley Universitetində dərs deyib. Lütfizadə təəssüratlar nəzəriyyəsi, sistemlər nəzəriyyəsi, sözlə işləyən kompüter nəzəriyyəsi, optimal süzgəclər nəzəriyyəsi, soft computing kimi nəzəriyyələrin müəllifidir. Onun məşhurlaşmasına səbəb olan qeyri-səlis məntiq nəzəriyyəsi 1973-cü ildə irəli sürülüb. Qeyri-səlis məntiq nəzəriyyəsi riyaziyyatın bir bölməsi olub, klasik məntiq və çoxluq anlayışlarını ümumiləşdirir. Alim 1989-cu ildə qeyri-səlis məntiq nəzəriyyəsinin sənayədə qazandığı uğurlarına görə Yaponiya tərəfindən elm adamlarına verilən ən yüksək mükafat, Honda mükafatı ilə təltif olunub. Lütfizadənin Stella və Norman adlı iki övladı var. Alim 6 sentyabr 2017-ci ildə Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatında 96 yaşında dünyasını dəyişmişdir. Dünya şöhrətli alim 1-ci Fəxri Xiyabanda dəfn olunub. Allah rəhmət eləsin.